Allah razı olsun. Allah razı olsun. Ben de arkadaşlarım tabii sonra cidden bir ayet dedim. Çünkü 3-4 ben atardı sence. Hadi sen kadın. Acil de gelecekler kardeşçiyiz. İnşallah. Ayın saççıyla Şuşa döyüşlerinden önce Xan kəndinə tərəf gedirdi. Hər şey də super idi. Elə orada yaralandım, sonra əsir düşdüm. Həmin an necə oldu ki, siz əsir düşdünüz və harada yaralanmışsınız? Belə dəqadanım döyüşürdük. Prost bir də komanda gəldi ki, yəni oradan çıxmaq lazımdır da. Yəni ermənilər çox olduğuna görə dala qaydası olduq. Prost yaralı qardaşlarımız var idi. Onlara kömək eləyəndə yaralandım. Sizin özü de yaralandı. Bəli, yaralandım. Ondan sonra da yine əsir düşdüm. Əsir düşerken ilk yardımı kim elədi sənə? Böyrümdəki gəncəli bir qardaşımız var, döyüş yoldaşımız. O sağ olsun. Məni, yəni şey elədi də, yaranı zaten təmizlədi, bintdən sarıdı. Bu proses əsir düşməmişdən qabaq idi. Yaralanında. Yaralanında, həmin zaman. Və siz artıq yeriyə bilmədiniz və qaldınız orada? Bəli, ayaqlarım işləmirdi. Qaldınız, ermənilər sonra gəldi, sizi götürdü orada. Ağ bayraqla. Yenə o yadımdadır ki, kimsə mənə yaxınlaşdı ağ bayraqla. Yəni, bu isə sözü yadımdadır ki. Ağ bayraqla yaxınlaşdı, götürdülər səni. Hə. Sonra ilk tip yardımı orada göstərdilər sənə, yoxsa heç... Valla, ondan sonra heç nə yadımda deyildi. Mən bir də gözüm açanda Ermənistandaydı. İlk olaraq sənə hala gətirdilər, xəbərin olmuyor. Heç nədən xəbərim yoxdur, şum itirmiş. Elə Ermənistanın özünü aparmışlar birbaşa, yoxsa Azərbaycan torpağı ərazisində? Valla Ermənistanın özündəydim, mən gözüm açanda oradaydım. Yer abandı. Hə. Ümumiyyətlə saxlanma şəraiti necə idi, necə saxlayırdılar? Yemək verirdilər, tibbi kömək edirdilər? Yemək içmək verirdilər. Yəni belə yaralarımızı da sağaldırdılar. Yəni Azərbaycanın yəni həkimlərin bildiyi savad onlarda yoxdur. Başa düşsənmi? Onlar çox sənətlər, savadsız millətdirlər də. Onlar bilmirlər ki, nəyə nətər təmizləmək lazımdır, nətər sarmaq lazımdır. Başları çıxmır. Yəni, ögey münasibət kimi görsək. Hə. Sonradan Qızılxaç cəmiyyəti... Sonra Qızılxaç cəmiyyəti gəldi. Onları zadı görəndən sonra başladılar ki, bizə yaxşı baxmağa. Onlar gəlməmişdən önce artıq sizə normal baxmaq. Bizə nətər can dərdi. Heç, məsələn, nəsə deyirdilərmi, gəlib, məsələn, nəsə soruşurdularmı sizdən? Mən dillərini başa düşmürdüm deyə, nə də dil bilmədiyimə görə mənlə işləri yox idi. Nə də ki, heç bir şüaqlara heç nə demirdi, sakit dururlar. Heç nə demirdilər? Hə, heç nə demirdilər. Eləcə nə, ad familiya adı çəkiləndə yarırdılar qeydiyyatı alanda adımızı, familiyamızı soruşurdular, çıxış edirdilər, bir sürü. Ümumiyyətlə, bax, bəhs dediniz ki, o şeyə qayıtmaq istəyirəm, amma biz məcburuq ki, bunu beynəlxalq ictimaiyyət görsün ki, sizə hər hansı işgəncə formasında nəsə təzim edilir? Allah, mən bir sənətə işgəncə verdilər. Orada yaşlı böyük olduğuma görə məni zabit hesab edirdilər. Elə bilirdilər, mən nəsə dövlət sirrindən zətdə nəsə bilirəm, amma mən heç nə bilmirdim, ümumiyyətlə. Mən adi bir dənə könüllü döyüşə yazılıb, yəni vətənim üçün, torpağım üçün döyüşə gedən adam. Onlar da gördülər ki, mənə toka verdilər, biraz döydülər, gördülər ki, yəni heç nə bilmirəm, ondan sonra əl çəkdilər. Ondan sonra gördülər, heç nə bilmirəm, dil zahat bilmirdim deyə əl çəkdilər məndən. Bu işgəncələr neçə gün davam elədi? Haradasa mən deyim də, yəni dekabrın birinə kimi, yəni əzab əziyyət görmüşəm. Hər gün deyilə? Hər gün. Əzab əziyyət görmüşəm. Birindən sonra, yəni, sülh məramlıq bizi qeydiyyat alanda biz toxunulmazlıq olduq deyə bizə dəymədilər təbii. Bəs sonradan ailəmizə məktub yazdınız, yoxsa biz olduq? Ailəm birinci maya yazıb göndərmişdi. Heç mənim xəbərim yox idi. Qırmızı xəstədən yəni gətdilər ki, ailəm sənə məktub yazır. Və sizdən əvəzində cavab yazdı? Mən yazamadım, çünki əllərim yaxşı işləmirdi deyə ruşka tuta bilmirdim. Mən xahiş elədim ki, mənim adımla deyin ki, salamatçılıqdır. Heç ümidim var idim ki, Azərbaycanın? Nə ümidimi kəsmişdim. Amma sonra cənab prezidentimiz, onun yoldaşı Mehriban xanım sağ olsun, onların sayəsində, yəni torpağımdayım. Xalqımızın sayəsində, onların sayəsində. Ümumiyyətlə, Azərbaycan radiolarını və televiziyalarını dinləməyə imkanınız var idi? Ay, yox, qadanam, nə? Sakitçilik. Türmə kimi yerlənən televiziya radio. Yox, ümumiyyətlə, olaraq, məsələ, Şahbazla... Yox, qadanam, heç kim görmürdü. İcazə yox, heç danışmaq nədir, üzünə baxmaq nədir, yox idi. Tək-tək saxlanılırdınız, yoxsa? Üç-üç. Üç-üç əsrə, Azərbaycan əsrə, hamısı bir yerdə.
Ve ilk olarak sizi Rusya'ya getirdiler, yoksa bir başarılı arabasına geldiniz? Valla, ben hiç oradan da çıkanda hiç ben dememiştiler, çare dedik. Ben fikrimde haktın, İran'ı tutmuştum ki, yakin İran sərhədindən bizi dəyişərlər, oraya aparırlar. O şey, Bakı aeroportuna çatıb, bizimkilər məni götürəndə, dedilər narahat olma, Bakı havalimanındasa, mən onu da sevindim ki, Azərbaycandayım, torpağındayım. Ben orada təyyarələrə də yəqin gördüm ki, Azərbaycan. Gördüm ki, bizim aeroportdur, Azərbaycan bayrağı zadı. Rus müsəlmanları gətirdi. Bəli, bəli. Onlar gətirdi, burada təhvil edir. Onlar gətirdi, bizi dəyişdi. Ermənilərin dəyişdi. Bəli. Bax, son olaraq hər hansı bir sözün, müraciətin var mı ölkəyə rəhbərliyinə və yaxud da? Ölkə rəhbərliyinə deyəndə cənab prezidentim sağ olsun. Onun xanımı, Mehriban xanım, yəni sağ olsun. Onların sayəsində mən yəni torpağımdayam. Onlar çox köməkli elədi, Allah razı olsun. Yəni, ümumiyyətcə dövlətimiz sağ olsun. Ondan sonra mənə baxan həkimlərimiz, mesestralarımız, onlar sağ olsun. Çox yaxşı baxdılar. Mən şəxsən yeriyə bilmirdim Allah haqqı. Mən dövlətin, prezidentin tapşırığından, həkimlərin köməkliyindən yəni yeridim. Artıq yerim yavaş-yavaş yeridim. Bəli, mən yerimək nədir bilmirdim, yeriyə bilmirdim. Əməliyyat olundunuz mu burada? Yox, yəni orada eləmişdilər, burada da baxdılar, mən bütün aparatlardan keçdilər, gördülər hər şey qaydasındadır. Və sonra bıraxdılar, gəldilər. Sonra müalicə elədilər də, yəni ondan sonra yaramı müalicə elədilər. Bax, yenidən bir məqam yaddan çıxdığına görə başa qayıdırıq. Siz orada əsir saxlanılarkən Amini gördünüz mü? Yox. Yəni, mən Amini oradan bizi nasılqa ilə çıxardanda yenə sıfatını görməmişdim, eləcə adını bilirdim. Belə əvvəldən tanışdığınız yox idi? Yox. Sənə də çox şəxsiyyət olduğumuza görə birbirimizi yaxşı tanıyamadıq. Müsahibə üçün təşəkkür edirik. Bax, məsələn, Azərbaycan xalqın hər hansı bir sözün var mı? Azərbaycan xalqı da sağ olsun, bizi yaddan çıxartmadı, unutmadılar. Onlar da bizə çox kömək elədi, dəstək oldular. Sağ olsun, təşəkkürümü bildirirəm. Sağ ol. Allah şəhidlərimizə rəhmət eləsin, şəhid anaların qabağında baş əyirəm, əllərindən öpürəm. Qazilərimizə də ki, uzun ömür, can sağlığı, Allah şəfa versin, hər şey yaxşı olayaq. Cənab prezidentin bir sözü var, Qarabağ Azərbaycandır. Aydın olsun, Allaha şükür. Biz öbürsü blokda oluruq, elə gələn günü bilmişik ki, gəldi. Yenə də büyük gəlmişik, göz aydınlığı verməli. Həmişə gözləri aydın olsun, nə bilim, həmişə evlərində. Sən belə bax, Şiravan keçdin evlərində, işlərində. Gözü başına aydın. Sağ ol, təşəkkür edin.